Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Herkesten xahişimiz budur ki, videomuzu maksimum dərəcədə like edək ki, xəbərlərimizdən hər kəs xəbərdar olsun. Hər birinizə öncədən təşəkkür edirik. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin tapşırığına əsasən Azərbaycan Respublikasının Baş Prokuroru Kamran Əliyev, Respublika Hərbi Prokuroru Ədliyyə General-Leytenantı Xanlar Vəliyev və Müdafiə Nazirinin Mavini General-Leytenant Kərim Vəliyev cəbhəboyu zonada yerləşən hərbi hissələrdə olublar. Bununla bağlı məlumat Müdafiə Nazirliyi yayıb. Əvvəlcə aprel şəhidlərinin xatirəsinə ucaldılmış abidə ziyarət edilib, önünə gül dəstələri qoyulub, ölkəmizin müstəqilliyi və ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərin xatirəsi hörmət və ehtiramla yad edilib. Müdafiənin ön xəttində döyüş növbətçiliyi aparan şəxsi heyətlə görüşlərdə döyüş hazırlığı və mənəvi-psixoloji vəziyyətin daha da yaxşılaşdırılması hərbi kollektivlərdə münasibətlərin qanunvericilikdə nəzərdə tutulan tələblər və nizamnamələr çərçivəsində qurulması, şəxsi heyətin vətənpərvərlik ruhunda tərbiyə olunması, nizam-intizamın və hüquq qaydalarının möhkəmləndirilməsi, o cümlədən digər məsələlər barədə söhbətlər aparılıb. Əliyev hərbi xidmətdə fərqlənən hərbi qulluqçulara qiymətli hədiyyələr təqdim edib. Sonra hərbi qulluqçularla birgə nahar edilib və çay süfrəsi arxasında onları maraqlandıran suallar cavablandırılıb.